Mən Hoca Elçin Oktay olub, ailəmlə birlikdə Bakı şəhər Nəsimrahan almışdı bu ev 14 mənzili 47-də yaşayıram. Bu yaşayış mənzili bizim yeganə yaşayış evimizdir. Başqa bir mənzilimiz yoxdur. Mən siyasi parti üzvü, Müsavat Partiyası üzvü olduğuma görə Nəsimrahan Məhkəməsinin İzah Şöbəsinin yeni rəisinin qəzəbinə tuş gəlmişəm. Siyasi fəaliyyətim onun xoşuna gəlmədiyindən bizə qarşı zorakılıq edir. Bu səbəbdən bütün adəti təşkilatlardan, beynəlxalq təşkilatlardan xahiş edirəm, bizə ailəlikcə, xarici ölkələrində siyasi çıxınacaq almamıza köməklik göstərsin. Bizim artıq başı yolumuz yoxdur. Bu ölkədə haqq ədalət yoxdur. Öz başına ailəlikcə azlıq axçası keçirməyə qərar gəlmişik. Və sığınacaq tapana qədər bu axşamımızı davam etdirəcəyik. Nəsimi rayon məhkəməsinin icra şöbəsinin yeri rəisi bugün məni otağına çağıraraq mənə ədə qorxu gəlməyə başladı və bildirdi ki, 2016-cı sən evini satılıb 2019-cu ildir. Sən bu vaxta qədər evi məndən qabaqki rəisə nəyisə verməklə saxlamışsan, ya bu belə davam eləməlidir, ya da ayın üçü sənə axırıncı vaxtdır. Evdən çıxmalısan, evi boşaltmalısan. Həmin adı çəkilən mənzildə heç bir yaşayış yeri olmayan həyat yoldaşım Qocayeva Əfşan xanımların qızı yaşayır. Uzun süren xəstəlikdən sonra əmək fəaliyyətini itirib. Və oğlum Qocayev üçün Elçin oğlu, o da fiziki qüsurludur, xəstə olduğundan heç yerdə işləmir. Və ailədə tək işləyən mənəm, mən də yəni dövlətdə yox, taksi fəaliyyəti göstərməklə bu iki xəstəyə baxıb zor bəlayla dolanırıq. Bütün bunları bildirməyəmə baxmayaraq və ona məlumat üçün çatdırdım ki, bu ailənin başqa yaşayış yeri yoxdur. Konstitusiyada göstərilir ki, ailənin başqa yaşayış yeri olmadığı halda onu çölə atmaq olmaz. Bu ailənin başqa digər yaşayış yeri yoxdur. Rəis bildirir ki, onlar mənim üçün maraqlı deyil, ailənin üçü ya dediyim kimi, ya da gəlir evi boşaltmağa. Xahiş edirəm, bunu paylaşın, bütün adiyyatı təşkilatlar bu videonu görsün və mənə köməklik eləsinlər. Mənim vəziyyətim çox ağırdır, azınacaqlıdır, heç yerdən köməyim, dəstəyim yoxdur.